Səhər saatları və yenə də yollar tıxac. Təhsil ocağına gedənlər və eləcə də işə tələsənlər. Sürücülər isə saatlarla yolda qaldıqlarını deyirlər. Tıxacsız gün yox. Hər saat əvvəl pik vaxtları vardı, amma indi yoxdur pik vaxtı. Şəhərin Libo istiqamə yerində yəni tıxac vardı. Yanvardan çok tıxac olur. Tbilisi'de olur. Yasamalın özünde olur səhər-səhər. Bir saate işe gidirəm səhərlə. Akşamdaki həminki qayda bir saat, saat yarıma eve qayıdıram. Yani günümün iki saati, iki saat yarımı tıxaclarda keçsin. Dərnəgüldə en çok orada. Başlı bir iki saatte yakın orada. Dörd yol gəlib birləşir. Saat 5-dən sonra əsas da şəhər yollarında, yəni tıxaclarda çoxdur orada.